Türkiyədə yağan aramsız qar mərkəzi şəhərlərlə yanaşı əyalətlər arası yollarda da hərəkət iflicidir. Bu səbəbdən bir çox insan mənzil başına çata bilmir və ya buna çox çətinliklə nail olur. Onların arasında azərbaycanlı tələbələr də var. Məsələn, bu taksi sürücüsü İğdırdan yola düşən, lakin Ərzincandakı qar çovğunu səbəbindən avtobusdan enməli olan 3 azərbaycanlı tələbəyə dəstək olub. Yanacaq doldurma stansiyasında dayanan tələbələrin azərbaycanlı olduğunu, üstəlik imtihanı gecikdiyini eşidən sürücü Ərzincan yolundakı çətinliklərə baxmayaraq, həm də təmənnasız şəkildə həm yerlərimizi Ankara'ya mənzil başına dək aparıb. Yozgat Bozok Universitetinin tələbəsi olan həm yerlərimiz məhz bu sürücü sayəsində imtihana vaxtında çata bilib. Üniversite öğrencisi yarın sınavları var. Yolda kalmıştı. Otostop çektiler Erzurum'dan. Ben de dedim bu, yolun üstü. Aldım, onlar da işte rehin kalmışlar. Komple yolda kaldılar. Aynen. Arkadaşlar bunlar Azerbaycanlı. Sınava gelmişler. Yarın Yozgat ilinde sınava gidecekler.